Ermənistanın baş naziri Nikol Paşinyanın ən son açıqlamaları yenə də yalan, manipulyasiya və regional həqiqətləri təhrif etmək üzərində quruldu. Sanki Azərbaycanın ərazi bütövlüyünü tanıyan, Qarabağın Azərbaycana aid olmasını etiraf edən Paşinyan deyil. Təbii ki, Nikol Paşinyanın açıqlamaları sadəcə öz beyninin məhsulu deyil. Necə ki, sülh müqaviləsi ilə bağlı düzəlişlər düzəlib Ermənistan tərəfinə göndərilərkən Ermənistandan bax bu düzəlişlərlə bağlı müddət uzadılırdı. Çünki Ermənistan həmin bu məsələni öz ağaları ilə, öz havadarları ilə deməli, müzakirə etmək üçün göndərirdi və bu baxımdan da zaman uzanırdı. Eyni ilə Nikol Paşinyanın verdiyi açıqlamalar həmin o qüvvələrin, həmin o dairələrin məsləhətləşməsinin nəticəsidir. Məsələ ondan ibarətdir ki, Nikol Paşinyan Azərbaycanı deməli, ittiham edir ki, güya ümumi daxili məhsulun 17%-i hərbi silah sursatın alınması üçün istifadə olunur. Bu tamamilə yanlışdır. Çünki Azərbaycanda bu statistik göstərici 4%-dir. Digər bir məsələ ondan ibarətdir ki, Paşinyan yalan danışır ki, güya Azərbaycan İtaliyadan hərbi sursat alır. Amma fakt ondan ibarətdir ki, Azərbaycanın İtaliyadan aldığı nəqliyyat xarakterli təyyarədir. Və yaxud da o faktı vurğulamaq yerinə düşər ki, Amerika Birləşmiş Ştatları, Fransa, Hindistan Ermənistanı silahlandırır. 1990-cı ildə İraq Küveytə təcavüz edərkən BMT Təhlükəsizlik Şurasının üzvləri İraqa qarşı embargo qoydular. Bax, zamanında həmin bu qüvvələr Ermənistana sanksiya tətbiq etsəydi, embargo qoysaydı, məhz Ermənistanın o revanşist ruhu daha da alovlandırmazdı. Şübhəsiz ki, həmin o dairələr Cənubi Qafqazı ikinci cəbhə olmaq istiqamətində geniş bir addımlara, geniş bir kampaniyaya başlayıblar və Azərbaycan bütün həqiqətləri görür. Digər bir məsələ odur ki, Ermənistan konstitusiyasında ciddi dəyişikliyə getməlidir. Çünki açıq-aşkar Azərbaycana qarşı, Türkiyəyə qarşı ərazi iddiaları var. Dəyişikliyinə getdikdən sonra xalq referendumla miatsum ideyasını öz ağlından silməlidir. Böyük Ermənistan ideyalarını tamamilə unutmalıdır. Digər bir məsələ ondan ibarətdir ki, əgər Qarabağ münaqişəsi yoxdursa, Minsk qrupunun fəaliyyətə nə ehtiyac var? Bu baxımdan həm Azərbaycan, həm Ermənistan həmin bu təsisata da müraciət etməlidir və həmin o qurum ləğv olunmalıdır. Ümumiyyətlə, Qarabağ ideyası ermənilərin beynindən, tamamilə yaddaşından bax bu məsələ silinməzdir. Təbii ki, Qarabağın Azərbaycana aid olduğunu Paşinyan etiraf edib, amma bax yenidən bu kimi ikiyüzlü davranaraq, bu kimi yalan yanlış məlumatlar ötürməsi yol verilməzdir. Ermənistanın deməli görünən büdcə vəsaitləri də ortadadır, görünməyən büdcə vəsaitləri də ortadadır. Bu görünməyən büdcə vəsaitlərinin də nəyə xərcləndiyini Azərbaycan çox yaxşı bilir. Fransanın istifadəyə tamamilə yararsız, sınıq salxaq silahlarını Ermənistana satması nəticəsində bax Ermənistan həmin vəsaitləri o Fransaya xərcləyir. Məsələ ondan ibarətdir ki, bəli, bu gün Qərb dairələrindən birbaşa Makrondan Paşinyan təlimatlar alır, məhz çıxışını da onun təlimatları əsasında qurur. Məsələ ondan ibarətdir ki, 30 ilə yaxın zaman çərçivəsində Azərbaycan torpaqları işğal altında saxlanıldı və heç bir aktor Ermənistana təzyiq etmədi. Bu baxımdan Azərbaycana heç bir aktor zəmanət vermir ki, bax bu məsələlər, bu hadisələr yenidən təkrarlanmayacaq. Çünki Naxçıvanın blokadada saxlanılması faktdır. Bu, Nikol Paşinyana qədər olan hakimiyyətdə də belə idi. Nikol Paşinyan hakimiyyətində də, onun zamanında da Naxçıvan hələ də blokadadadır. Şübhəsiz ki, Naxçıvan blokadadan çıxmalıdır. Ondan sonra hansı nəqliyyat və kommunikasiyaların açılmasından söhbət gedə bilər. Çünki Azərbaycan dövləti heç bir halda öz vətəndaşlarını Ermənistanın və yaxud da hansısa bir aktorun ümidinə qoya bilməz.